son bu 2 ilde giden proseslere dikkat getirsek, biz diğer çok ülkelerde iqtisadi tənəzzülün sahibi olduk. Bu tənəzzül de tabii ki müxtəlif neticelere getirip çıxaracaqdır. Azerbaycan mümkün olabilecek bütün adımları attı ve bu istiqamette öz daxili bazarını ve insanların rifah halının aşağı düşmesinin karşısını almaq için mümkün olabilecek bütün adımları attı. Ancak biz bir meseleye dikkat getirmeliyik ki, hakikaten de, xüsusən de taxıl ehtiyatlarının Rusya-Ukrayna münaqişəsindən sonra ölkələrdə müəyyən problemlərin meydana gəlməsi və inkişaf etmiş ölkələrin taxıl ehtiyatlarının stokunu yaratması, hətta bəzi ölkələr məlumatlara görə ixracı artıq qadağan etmişdir. Bu, digər ölkələrə də təsirsiz ötüşmür, o cümlədən də Azərbaycana təsirsiz ötüşmədi. Burada un məmulatlarının qiymətinin artması çörək və digər məhsulların da qiymətinin artmasına gətirib çıxarır. Qiymət artımı xarici ölkələrdən idxal etdiyimiz məhsullardan asılı olduqda isə biz bu risklərlə hər zaman qarşı-qarşıya qala bilərik. Xüsusən də bu hal-hazır ki, dünyada gedən proseslər bu risklə hər zaman digər dövlətlər olduğu kimi Azərbaycanda qarşı-qarşıya qoyur. Azərbaycan dövləti bu istiqamətdə mümkün ola biləcək bütün adımları atır, bundan sonra da atacaqdır və ölkəmiz insanları əmin ola bilərlər ki, digər ölkələrdə yaşanan problemlər Azərbaycanda yaşamır, çünki Azərbaycanın kifayət qədər ehtiyatı vardır. Ancaq qiymət artımının qarşısını almaq isə hal-hazır ki, dünyada gedən proseslər onu göstərir ki, bunun qarşısını almaq mümkün deyildir.